Türkiye ve Suriye'de baş veren zelzelede ölenlerin sayı 40 mini keçib. ABŞ Ukraynanın yazda hücuma keçəcəyini gözlüyor. Ukraynalılar müharibə səbəbindən ölkələrində dağıntıların miqyasının çox böyük olduğunu deyir. İndi isə daha ətraflı. Keçən həftə Türkiyə və Suriyada baş verən güclü zəlzələ nəticəsində ölənlərin ümumi sayı 40 mini keçib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan çərşənbə axşamı zəlzələ zamanı 35.418 nəfərin öldüyünü deyib. O həmçinin bildirib ki, bu Türkiyə tarixində ən ölümcül zəlzələdir. Cumhuriyet tarihinin 1939 Erzincan depremindən sonraki Xilas etmə qrupları zəlzələdən 8 gün sonra çərşənbə axşamı dağıntılar altından sağ qalanların axtarışını davam edib. Zəlzələdən təxminən 200 saat sonra Kahramanmaraşda bir binanın dağıntılar altından 18 yaşlı Məhəmməd Cəfər Çətin və onun 21 yaşlı qardaşı çıxarılıb. Daha bir möcüzə Antakya şəhərində müəllimə çox mərtəbəli yaşayış binasının dağıntılar altından xilas edilərkən baş verib. Türkiyə televiziyası xilas etmə səhnələrini yayımlasa da, mütəxəssislər bu qədər zamandan sonra çökmüş binaların dağıntılar altından insanların sağ tapılması ehtimalının olmayacağı barədə xəbərdarlıq edib. Prezident Erdoğan'ın əsrin fəlakət adlandırdığı zəlzələ on minlərlə binanı dağıdıb, bir o qədər də binanı yaşayış üçün yararsız hala salıb ki, çox sayda insan qışın sərt soyuğunda sıxınacaqsız qalıb. Bir neçə tikinti padriyatçısı Türkiyənin tikinti normalarını pozmaq ittihamı ilə həbs edilib. Bu arada Birləşmiş Millətlər Təşkilatının Humanitar Hallar Agentliyi və Suriyanın Dövlət Xəbər Agentliyinin tərtib etdiyi rəqəmlərə görə qonşu Suriyada 5500-dən çox ölüm halı təsdiqlənib. Hökumətin nəzarəti altında olan ərazilərdə azı 1400, Suriyanın üsyançıların nəzarətində olan şimal-qərbdə isə 4400 nəfər ölüb. Fevralın 14-də NATO-nun Brüsseldəki baş qərargahında müttəfiqlərin və Ukrayna üzrə kontakt qrupuna daxil olan ölkələrin müdafiə nazirləri görüş keçirib. ABŞ-un müdafiə naziri Lloyd Austin deyib ki, kontakt qrupuna daxil olan ölkələr Ukraynaya indiyədək silah-sursat göndəriblər və bu proses bundan sonra da davam edəcək. Lloyd Austin habelə müttəfiqlərin ölkələrin Ukraynaya vəd etdikləri yeni hərbi yardımları elan edib. Yardımlara tanklar və onlar üçün sursat, hava hücumundan müdafiə sistemləri, Ukrayna sistemlərinin inteqrasiyası və Ukrayna qoşunlarına təlim keçilməsi daxildir. Ukrayna ABŞ və müttəfiqlərindən həmçinin döyüş təyyarələri də istəyirdi. Lakin Austin bu barədə heç bir açıqlama verməyib. O deyib ki, hazırda Rusiyanın böyük hava hücumuna hazırlıq üçün tərləri cəmləşdirdiyini göstərən əlamətlər yoxdur. Onun sözlərinə görə məhz bu səbəbdən qərb müttəfiqləri əsas diqqətlərini Ukraynaya mümkün qədər çox hava hücumundan müdafiə sistemlərinin verilməsinə yönəldiblər. Austin bunu da vurğulayıb ki, Ukraynanın yaz aylarında hücuma keçəcəyi gözlənilir. Həm Austin, həm də ABŞ Birləşmiş Qərargahlar Rəisləri Komitəsinin rəhbəri General Mark Milley xatırladıblar ki, Rusiyanın Ukraynaya qarşı səbəbsiz müharibəyə başlamasının birinci il dönümü gələn həftəyə təsadüf edir. Milli deyib ki, Rusiya səfərbərləri və səfərbərliyə alınmış məhkumları labüd ölümə göndərir, amma döyüş meydanında strateji, əməliyyat və taktiki uğursuzluqlara düçar olurlar. General əlavə edib ki, Rusiya hazırda qlobal şərin təcəssümünə çevrilib, Ukraynanın igidliyi və müqaviməti isə dünya üçün ilham mənbəyi olaraq qalır. Milli qeyd edib ki, Ukraynaya tanklar göndərəcəyini vəd edən ölkələrin sayı 11-ə çatıb və daha 22 ölkə piyadalar üçün döyüş maşınlarının göndəriləcəyini vəd edib. Onun sözlərinə görə 16 ölkə Ukraynaya artilleriya və sursat, 9 ölkə isə hava hücumundan müdafiə sistemləri göndərir. General Milli bildirib ki, hazırda Ukrayna cəbhəsinin ən ağır döyüşləri Baxmut şəhəri ətrafında gedir və Ukrayna qüvvələri Rusiya qoşunlarının hücumlarını dəf edə bilir. Mən indi döyüşləri üzü müharibə adlandırıram və Rusiya böyük itkilər verməkdədir deyə Milli əlavə edib. Digər tərəfdən Ukrayna Müdafiə Naziri Aleksey Reznikov NATO ölkələrinin nazirlərinin Brüssel görüşü barədə təəssüratlarını bölüşüb. O deyib ki, bu görüşdə Ukrayna ordusunun böyük birliklərinin təlimləndirilməsi müzakirə olunurdu. Fevralın 14-də Brüsseldə Ramstein formatında keçirilmiş 9-cu görüş barədə öz fikirlərini Ukrayna prezidenti Vladimir Zelenski də bildirib. O bəyan edib ki, Ukraynanın müttəfiqləri Kiyevlə razılaşmaların əksəriyyətini dəstəkləyiblər, amma bunlar barədə danışmamaq daha yaxşıdır. Dünyaya baxış proqramımızı izləyirsiniz.
Keçən müharibə ilində Rusiya Ukraynanın böyük ərazilərini işğal edib və sonra isə itirib. Belə görünür ki, Rusiya indi yeni ərazilərin bir hissəsini geri almağa çalışacaq. Döyüşlərin getdiyi ərazilərdə qalan ailələr itkilərin çox böyük olduğunu deyir. Ətraflı növbəti sürətdə. Keçən il Rusiya işğala başlayanda Xerson vilayətinin Ukrayna ordusu tərəfindən mühasirəyə alınan Pravdino kəndində şiddətli döyüşlər gedirdi. Cəbhə xətti buradan keçirdi. Ruslar burada, küçə boyu dayanmışdı. Ərazinin çox hissəsi dağıdılıb və ya minalarla doludur. Lakin hazırda vilayətə Ukrayna nəzarət edir. Ukrayna qüvvələrini qorxutmaq üçün Rus qoşunlarının qurduğu müqəvvalar indi heç kimi qorumur. Bu, Xerson şəhərinin yaxınlığındakı hava limanıdır. Buradakı dağıntıların səviyyəsi insanı heyrətə gətirir. Hər iki tərəf hava limanına dəfələrlə hücum edib və düşmənə faydalı olmaqdansa onun xarabalığa çevrilməsinə üstünlük verib. Bu vilayət paytaxtının küçələrindəki lövhələrin üzərində Xerson qəhrəman şəhər və ailə sən azadsan yazılıb. Hələ də gecə gündüz bombalar yağır. Lakin şəhərin çox hissəsi hələ də dayanmaqda davam edir. Yerli sakinlər deyirlər ki, sakinlərin böyük əksəriyyəti çoxdan qaçıb. Bəziləri Ruslar nəzarəti ələ keçirəndə qaçıb, digərləri isə Ukrayna şəhəri geri alanda Ruslarla birlikdə gedib. Rusiya qüvvələri cəmi bir neçə kilometr aralıdadır və yerdə qalanlar deyirlər ki, gedəcək yerləri yoxdur və ya buraya daha təhlükəli yerlərdən qaçıb gəliblər. Biz yarım ildir ki, burada Xersondayıq və evimizə yalnız bir dəfə gedə bilmişik. Körpü dağıldığı üçün indi yol yoxdur. İqnatenkada əksər evlərin boş qaldığı və ya dağıldığı Pravdino kəndindəndir. Na yerçik bolo bogato. Nas tut bogato raz obstrilivali. Burada daha pis günlər olub. Bizi dəfələrlə atəşə tutublar. Ev dağılmazdan əvvəl pəncərələri dəfələrlə düzəltdim. Yəni burada daha pis günlər olub. Ən pis gün isə Rus tanklarının kəndə girdiyini görəndə idi. Na yerçik den bu, yak ya pobatil şu. Там в село заходять танки російські. Це був найгірший день. Инди кенттә ялгыз Русия танкларының калыклары калып. Ләкин Сасунович бу кадәр иткинең каршысында буның тәсәлли булмадыгыны дийер. Украинада мөхәрибәдән бер ел соңра йерли сакиннәр диерләр ки, мөхәрибә хәтта сабах битсә белә, дагынтылар чөк бөлүктү. Siyasi psixoloq Samirə Qasımlı Amerikanın səsinə müsahibə verib. O müsahibəsində ötən il İranda etirazların yaranma səbəbləri və onun cəmiyyətə təsirlərindən danışıb. Samirə xanım, İranda hökumət əleyhinə nümayişlərin yeni dalğası qadınların diskriminasiyasına qarşı etirazlardan başladı. Bir proses, yəni bu proses İran-Azərbaycanda daha da füsunət aldı. Sizcə İrandakı etirazlar qadın hüquqlarının genişləndirilməsi ilə nəticələnə bilərmi? İranda qadınların hüquqlarının tapdanması sadəcə qadın hüquqları ilə bağlı bir məsələ kimi baxmaq doğru olmazdı. Bu, ümumilikdə siyasi bir prosesdir. Siyasi hüquqların, ölkədəki siyasi rejimin rejimə bağlı olan bir məsələdir. Ümumiyyətlə, qadınların e-transaksiyası bu birinci hal deyil. İlk dəfə 1981-ci ildəki qadınların çadra geyinməsi mütləq şəkildə bir qanun olaraq gündəmə gəlmişdi. 83-cü illərdən ilk böyük qadın etiraz aksiyaları başlamışdı. Hətta onda bir arxiv kadrlarında belə bir şey var idi, bir qadının obrazı var idi ki, çadradadır. Amma bu artıq ənənədən gələn geyim idi. Qadın deyirdi ki, bu təkcə mənim azadlığımın boğulması deyil, bu həm də mənim rahatlığımın, uşağımın deyir, mən rahat əlindən tuta bilmirəm, gedə bilmirəm. Yəni, çadranın gətirdiyi bir qapanmadır. Mən sizə bir şey də danışam. 2000-ci illərdə mən İranda olmuşdum. Mənim üçün çox maraqlı idi. Bütün qadınlardan görüşdüyüm, tanış olduğum qadınlardan soruşurdum ki, sizin bu qapanma, hicab, çadra, yəni istəyirdim öyrənmək ki, onların bu könüllü istəyidir, yoxsa rejimdən gələn bir tələb idi. Mənə dediyi, hamının əksəriyyətini dediyi bu idi ki, biz bu xaltadan qurtara bilsəydik, qurtula bilərdik, bilsəydik. Yəni, bu etiraz hər zaman olub. Amma
zaman zaman bir kılcımlar başladıkça bu hemen özünü büyük şekilde, kütlevi şekilde gösterirdi. Bu son gördüğümüz Amina Nasar'ın katliyle bağlı, ölümüyle bağlı başlanan proses bahaneydi, sebep değildi. Bu her, yine dediğim kimi, siyasi prosesleriydi, siyasi azadlıklarıydı, iktisadi azadlıklarıydı, kadınların işsizlik problemleriydi. Hamısı bu kütlevi şekilde birden bir patlayış gibi özünü gösterdi. Yani burada artık kadınların azadlığı deyilende, burada hem de milli azlıkların da problemi özünü gösterdi. Yani milliyetinden nasıl olmayarak her yerde bu özünü gösterdi. Müsahibənin tam versiyasını Amerikanın səsi.org-dan izləməyi unutmayın. Ən son məlumatları həmçinin bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi axtararaq yazıb izləyə bilərsiniz. Bundan əlavə Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımıza da aktiv şəkildə yayımlanmaqdadır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov bu gün sizinlə sağollaşıram. Hələlik.